Xəbər verdiyimiz kimi, bugün saat 18:00 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qubadlı Əlahiddə Sərhəd Diviziyasının xidməti ərazisində müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Əvəzli İlxan Məhəmmədoğlu naməlum səbəbdən öz xidməti silahından atəş açmaqla xidmət etdiyi sərhəd zastavasının hərbi qulluqçularını qətlə yetirib. Qətlə yetirilən hərbi qulluqçuların fotoları sosial şəbəkələrdə yayılıb. Baş leytenant İsmayılov Yusif, Kiçik Gizir Cəlilzadə Amil və Kiçik Gizir İbrahimov Rəfailin fotolarını təqdim edirik. Qeyd edək ki, Dövlət Sərhəd Xidmətinin və Baş Prokurorluğun əməkdaşları tərəfindən hadisə ilə bağlı müvafiq tədbirlər həyata keçirilir.